bir nəfər varmış, deyirmiş ki, mən imam zaman istəyirəm. Bütün günü deyirmiş, ağa, mən səni görmək istəyirəm. Var da belə adamlar, yaxşıdır adam istəyər. Yapışıb ki, mən səni görmək istəyirəm. Orada namaz qılır, burada dua eləyir, ora gedir, bura gedir. Axır neçə müddətdən sonra imam zaman yatır, görür ki, imam zaman zuhur eləyib. İmam buna deyir ki, gəl. Deyir, nə yaxşı, mən səni axtarırdım. İmam deyir, sənin evin var, o evin haram qarşı bu evə. On puluna sat evi, cəmatın haqqını qaytar. Ama bu qalır belə. Ondan sonra deyir, malında filan qədər xums var, onu çıxart ver. Deyir, deyicə imam, nauzubillah, əstağfurullah, bu yuxudan biz necə ayılır? Qışqırır ki, oğru gəlib, oğru gəlib, deyir, ayılır. İmam zamanın timsalında oğru görür, kim onun malını əlindən alır, nəyin əlindən alır. Nəyin nəticəsidir? Özünü hesaba çəkmədən imam gözləmək.